Sənə şükürlər olsun. Sənə izzət olsun ata. Bu gözəlliyi bizim üçün asdığına görə. Bu gözəlliklə bizi tanış etdiyinə görə biz sənə minnətdarıq ya Rəbb. Ya Rəbb, biz bəzən ata, o qədər və o qədər ata quruyuruq ki ata. O qədər ata səhralığa çevrilirik ki ata. Qurumuş bir torpağa çevrilirik ya Rəbb. Ancaq haçan ki, səni gözümüz qarşısına gətiririk. Səni ata, yada salırıq ata. Və o zaman ata, bütün qurumuş yerlərimiz, çılpaq yerlərimiz tamamilə ya Rəbb geyinə bilir ata. Ya Rəbb, düzənliyimiz, qurumuşluğumuz tamamilə ata yaşıllaşa bilir. Yaşıl çəmənə dönə bilir ata. Sənin sayəndə, səninlə ata, ya Rəbb bir yol gedəndə ata. Çünki sənin kəlamın da bizə dedi, yol, həyat, həqiqət mənəm. O yol ki sənsən ata. O yol ki ata biz sənin yollarında yürüyürük ya Rəbb. O zaman ata həyatımız gülə çiçəyə dönür. O yol ki ata biz o yoldan çıxırıq. Ya Rəbb, o qədər, o qədər. Ya Rəbb, şirlərə, kürzələrə, canavarlara belə rast gəlirik ya Rəbb. Dünya çünki budur ya Rəbb. Və biz ata yenə də qorxmuruq. Yenə də ata sənin varlığını biz ata gözümüz qarşısına gətiririk. Və həmin ata o faciələrdən tamamilə azad oluruq. Biz səndə olmasaydıq, səni tanımasaydıq, səni ata Rəbb kimi, ata kimi, ya Rəbb, nə ölümünü, nə ata dirilişini bilməsəydik, nə göylərdən yer üzünə endiyini bilməsəydik, həqiqətdə yol, həyat, həqiqət olduğunu bilməsəydik, biz nə edərdik ya Rəbb? Biz də dünyadakı insanlar kimi ata, haraya getdiyimizi bilməzdik ata. Ya Rəbb, biz şeytanın əlində bir oyuncaq ola bilərdik ata. Onun qarşısında ata gülünc bir vəziyyətdə ola bilərdik ya Rəbb. Ancaq sən gəldin ata. Sən gəldin, sənin bizim həyatımıza gəlişin, bizim həyatımızın hər bir sahəsini tamamilə təkmilləşdirdi ata. Ya Rəbb, biz itmişdik ata. O itmişdik ki bizim həyatımızdaydı ya Rəbb. Biz çöllərdən, bayırlardan, zibillişlərdən belə ata, ya Rəbb nələr saxtarırdıq qidalanmaq üçün. Çılpaqlığımızı örtmək üçün ata, əlimizə keçən ata, hər bir şeyi geyinməyə hazır idik ya Rəbb. O zaman ki biz xatırladıq ki sən varsan və sənin dərgahın rahatlıq dərgahıdır. Və o zaman ata, o yerdən sənin dərgahına qaça-qaça gəldik ata. O zaman anladıq ki, biz itmişdik. Ancaq sənin varlığın təzədən bizi öz qucağına, öz ağuşuna qəbul etdi. Sənə şükürlər olsun. Sənə izzət olsun ya Rəbb. Minnətdarıq sənə ata bu gözəlliyə görə. Bu xeyir-duaya görə ya Rəbb. Sən minnətdarıq. Sən göylərin qapılarını açan Rəbbsən. Sən ata, qapıları, pəncərələri açırsan ya Rəbb. Bizi doldurmaq üçün ata. Bizim ata, hər bir vəziyyətimizi tamamilə əlimizdən alıb bizi dolğunlaşdırırsan ya Rəbb. Sən şükürlər olsun. Öyrədirsən bizi ata təlimini. O təlim ki bizi gündən günə, gündən günə ata sənin yollarında, həqiqətində, yaşamında gücləndirir. O təlimin ki bizim həyatımızın müdriklüyünü, vəhyini artırır. Və biliklənirik ya Rəbb biz sənin sayəndə. Sənin gücünlə, sənin qüdrətinlə ya Rəbb. Biz yaradanımıza, bizi xilas edənimizə minnətdarıq. Minnətdarıq ki sən varsan ata. Sən varsan bizim həyatımızda. Minnətdarıq ki sən bizi heç bir zaman tək qoymursan. Bizi atmırsan. Təqsirlərimizi bağışlayırsan, günahlarımızı əfv edirsən. Biz nə qədər, nə qədər ata, səndən uzaqlaşsaq da ata, sən bizdən uzaqlaşmırsan. Nə qədər günahlarımız, təqsirlərimiz çox olsa da ata, ya Rəbb, Sən yenə də ata, gözün bizim üzərimizdə olur. Nə zaman ki bu övladım o yerdən qopub mənim ağuşuma gələcək. Çünki sən bizi dünyadan baha qiymət aldın, ya Rəbb. Sən canın, qanın bahasına bizi dünyadan aldın, ya Rəbb. Sənin qidan, sənin qanın ata, ya Rəbb bizi tamamilə təkmilləşdirir, ya Rəbb. Səzdə qılırıq, boyun əyirik sənin qarşında, ya Rəbb. Nə yaxşı ki sən varsan. Nə yaxşı ki bizi dünyadan aldın ata. Bugün nə qədər insanlıq səni tanımır, ya Rəbb. Ancaq sən bizi tanış etdin özlüyünlə, ya Rəbb. Səninlə tanış olmaq, ya Rəbb, böyük bir bəxtəvərlikdir, ya Rəbb. O bəxtiyarlığa sən bizi qəbul etdin, ya Rəbb. Sənə şükürlər olsun, sənə izzət olsun. Həm gecə, həm gündüz bizi idarə etdiyin üçün, ya Rəbb. Başımızın üstündən heç bir vaxt getmədiyin üçün sənə minnətdarıq. Yatanda da, duranda da bizi öz ruhunla doldurduğun üçün, ya Rəbb, sənə minnətdarıq. Minnətdarıq hər bir qorxudan, hər bir dünyanın vəziyyətindən bizi tamamilə aldığın üçün sənə minnətdarıq. Ya Rəbb, biz artıq qaranlıq meşədə olsaq belə, ata, qorxmuruq, ya Rəbb. Çünki sənin əhsan, sənin dəyənəyin bizə güc verir, ya Rəbb. Sənin gözlərinin işığı bizi gücləndirir, ya Rəbb. Sənin sağ əlinin o gücü, qüdrəti gündən günə bizi o bəxtiyarlığa aparır, ya Rəbb. Sənə şükürlər olsun. Harda olsaq da, ya Rəbb, o yerdə ata, sənin varlığın bizə bəhs edir, ya Rəbb. Bu cür gözəl Xudavəndimizə, xilaskarımıza, çobanımıza görə minnətdarıq. O çoban ki, ata, daimi bizi yaşıl çəmənlərə aparır. O çoban ki, bizim qayğımıza qalır. O çoban ki, biz rahatlamayınca o heç bir vaxt bizi tərk etmir. Sənə şükürlər olsun, sənə izzət olsun. Biz sənə minnətdarıq, ata. Minnətdarıq bu bəxtiyarlığa görə. Minnətdarıq bu cür bu gözəlliyə görə. Bugün əgər bir yerdə toplaşırıqsa, ya Rəbb, bir yerdə birləşib dua ediriksə, ata, bir-birimizi öz dualarımızla gücləndiririksə, ya Rəbb, bir-birimizi seviriksə, ata, bunların hamısı sənin sayəndə. Çünki bunların heç biri dünyadakən bizdə yox idi, ya Rəbb. Özümüzdən başqa heç kimi sevmədik, ya Rəbb. Ancaq sənin kəlamın gəldi və bizə öyrətdi. Yaxınıvı sev. Artıq biz sevməyi sənin sayəndə öyrəndik, ya Rəbb. Sənin kəlamın it ağızlı bir qılınc kimi bizi gündən günə gücləndirir və qüvvətləndirir. Və biz hər zaman, ya Rəbb, sənin kəlamının, ata, o gücü ilə, qüdrəti ilə doluruq, ya Rəbb. Sənin izzətini üzərimizdə hiss etdikcə, duyduqca daha da şaxələnirik, pöhrələnirik, ya Rəbb. Ya Rəbb, minnətdarlığımız daha da çoxalır. Bu cür bir ataya sahib olduğumuz üçün, bu cür gözəl Rəbbə məxsus olduğumuz üçün biz sənə minnətdarıq. Sənin sayəndə biz artıq budaq-budaq budaqlanırıq, ya Rəbb. Biz quru qalmırıq, ya Rəbb. Biz səhra qalmırıq, ya Rəbb. Biz daimi yaşallaşırıq, ya Rəbb, sənin ismində, sənin adında. Sənin müqəddəs adın bizi gündən günə şaxələndirir. Ya Rəbb, ya Rəbb, doymuruq səni anladıqca. Doymuruq, ata, səninlə tanış olduqca. Sənin xarakterini, xasiyyətini anladıqca biz gündən günə gözəlləşirik. Gündən günə sağalırıq, ya Rəbb. Heç bir şeydən artıq qorxmuruq. Sənin kəlamın bizə güc verir, bizə qüvvə verir. Sənin kəlamın bizim ayaqlarımızı gücləndirir, ya Rəbb. Yeriyə bilməyən ayaqlarımız artıq yeriməyə başlayır, ya Rəbb. Sənə şükürlər olsun, sənə izzət olsun. Minnətdarıq biz sənə, ya Rəbb. Bu gün bu isti evlərdə oturmuşuq. Bu gün bu internetdən istifadə edirik, ya Rəbb. Bir-birimizlə birləşə bilirik. Bir-birimizlə toplaşıb dua edə bilirik, ya Rəbb. Səni ucalda bilirik, ya Rəbb. Sənə minnətdarlıq edə bilirik, ya Rəbb. Bu isti evlər, bu internetlər hamısı sənin sayəndə, ata. Sən, ata, hər yerdəsən, ya Rəbb. Sənə şükürlər edirik. Minnətdarlıq bildiririk, ya Rəbb, sənə. Nə yaxşı ki, sən varsan bizim həyatımızda. Nə yaxşı ki, biz səni tanıdıq. Əslində, biz səni tanımadıq. Sən özünü bizə tanıtdın, ya Rəbb. Biz itmişdik, ancaq sən gəldin. O dünyanın faciəsindən, dünyanın buxovundan, zincirindən sən bizi qopartdın. Çünki o zincirlər qırıldı. O buxovlar tamamilə məhv oldu. Çünki sən haçan gəlirsən, o buxov, o zincir dayana bilmir. Sənin gəlişin bütün zincirləri qırır, ya Rəbb. Sənin gəlişin hər bir yerə işıq satır, ya Rəbb. Və o qaranlıq, o buxov tamamilə yox olur. Sənə şükürlər olsun. Həmd olsun sənə, ya Rəbb. Həmd olsun daimi sənə, ya Rəbb. Daimi dilimizdə, ağzımızda sənin ata sözün, sənin müqəddəs adın ucalsın deyə dua edirəm. Amin, amin, amin.